Şəhid anası ilə köbud rəftar edən həkim üzr istəyib. Belə ki, dünən sosial şəbəkələrdə vətən müharibəsi şəhidi Mixaylo ləqəbli Gizir Mehdiş Xəliyevin anasına özəl klinikada həkim tərəfindən köbudluq edilməsi ilə bağlı məlumatlar yayılıb. Qafqaz İnfoya Stin adlı xəbər verir ki, oğlunu müayinəyə aparan ana Şəlalə Şxəliyevaya nevroloq İbrahim Qulamov tərəfindən yersiz replika atıldığı iddia olunub. Belə ki, paylaşımlarında Qulamovun Şxəliyevanın yaxasında şəhid oğlu Mehdinin şəklini görərək oğlunuzun şəklini niyə yaxanıza asmısınız, ruhuna ağır gedər, adından istifadə etməyin dediyi bildirilib. Daha sonra hətta həkimin mübahisəni davam etdirərək müayinədən imtina etdiyi də qeyd olunub. Salam, dəyərli xalqım. Mən İbrahim Qulamov, nevropatoloq. Dünən sosial şəbəkələrdə doğruluğu tam əks etdirməyən bir xəbərlə əlaqəli açıqlıq, aydınlıq gətirmək istəyirəm. Təəssüf hissi ilə bildirmək istəyirəm ki, dünən şəhid anamızla olan dialoqumuz çoxlu yanlış anlaşılmalara səbəb olub. İfadəmdə hər hansı bir art, yəni qəlb qırıcı niyyət yox idi. Ola da bilməz. İstəmədən də olsa, qəlbini incitmişəmsə, anamızdan üzr istəyirəm.